Əziz müsəlmanlar, insan daim təvazökarlıq üzərində olmalıdır. Xüsusən də Allahdan ona bir uğur, müvəffəqiyyət gəldiyi zaman buna görə Allah'a həmdəbə şükür etməlidir. Fikirlərin, möminlərin əmiri Ömar ibn Hattab radiyallahu anhu, Allah ondan razı olsun. O zaman ki, Quds şəhərinə fatih olaraq daxil olur, sadə bir paltarda, yamaqlı bir paltarda sahada bir minikdə və başı aşağı olaraq başı aşağı olaraq Rəbbi qarşısında təvazökarlığını ifadə edərək Qüds şəhərinə daxil olur. O Qüds şəhərinə daxil olmazdan öncə bəzi sahabelər ona başqa rəhbərlər kimi gözəl paltarda, gözəl bir minikdə şahlara yaraşan bir Xaltarda və minişdə şəhərə daxil olmasını təklif edərkən Ömər rəziyallahu anhu onlara deyir ki: "Nəhnu qawmun əzzanallahu bilislam." Deyir ki, biz elə bir qövmdük ki, Allah bizi İslamla izzətləndirmişdir. Əgər biz izzəti İslamdan başqa bir şeyə axtarırıqsa, Allah bizi zəllədir. Baxın, budur həqiqi təvazökarlıq, budur həqiqi uğur nəmləsinin qədrini bilənlər və budur peyğəmbər əxlaqı ilə əxlaqlanan böyük kişilərin əxlaqı ədəbi